ليش كنت جالسه؟ Əmlər, mamalar qədər əzdə olan daylar var, xanalar var. Daylarından Erşən dayısının, Erşən var ol, canıq sağ olsun. Şair dayısının, sahib dayısının, azad dayısının var olun, hörmətli daylar. Famil dayısı da zəng gəlsin, təbrik edir Albatadan. Bakıdan gəlmiş əfsanə xalası, elə həyat yoldaşı Şamxal Rasiyadan dönə-dönə zəng açdı. Və gözəl bir hədiyə də göndərim çivləri dolu olsun. Sadə xalası, indi mən xaric edirəm. Hörmətli dayılar, hörmətli xalalar, necə ki əmlər, mamalar gözəl təbrik elədilər, elə də dayıların, xalaların haqqı var. Hörmətli bəyimiz gəldimiz. Seymur bəy, meydana buyurun, hədiyəni təqdim edək. Elşad, hoş gəldiniz. Buyurun, hörmətli bəyimiz gəldimiz. Oldu başka. Bu hediyeni tenkli birisi. Halkı hediyesi. O cümlede Erşen dayısı da bir gözel toğlu hediyeli var. Erşen canın sağ olsun. Cimin dolu olsun. Var olun. Buyur. Var olun, canınız sağ olsun. Adını çəkə bilmədiyim dayılar, xalalar. Hər bir qızın gözünüz aydın. Gözəl bir o toyda yarım qalın mahzı taşırırlar. Buyurun. Şam zavallı var mı? Şam
yolsuz bir insana yar oldum ben. Bir aşığına vuruldum ben. Ne günler ki oldum yaralar yarılmam yar oldum ben. Geldim sevdanım ömrüm emanım sevdiğim yarım var. Dünya dert olsa derdin dert olsa sende dermanım var. Bəyimizin çoxlu sayda dostları var. İndi hörmətli bəyimizin dostları. Xahiş olunur yaxın gələsiniz. Dostlara eşq olsun. Var olun dostlar. Buyurun. Çoxlu sayda dostları var məndə olan məlumata görə. Seymur bəyimizin sözü düşür. Hələ kirvələr var, qonşular var. Ancaq bəyimiz xahiş elədi ki, Bəkirəm, mənim dostlarımı xahiş edirəm dəvət elə. Buyurun. Xoşbəxt olsunlar. Allah xoşbəxt eləsin qardaşım, qoşa qarayasın, biləsin, qoç olasınız inşallah. Allah xoşbəxt eləsin. Xoşbəxt olsunlar, qoşa qarsınlar, bir-birlərini başa düşürürsün. Allah xoşbəxt eləsin. Qardaş, günə gün olsun, falanın gücəl, yerşin gücəl, atıb etləsin. Allah xoşbəxt eləsin. Ürəyi istəyən kim olsun. Ay var oğlum. Dostlara eşq olsun. Ürəyimi nasıl baxanlar istəyir? Dostlarım evləndirən, məni qoyub getdirən. İndi subay qalmışam, kimisi evləndirən. Sarım evləndirən, məni qoyub getdirən. Subay kalmışam kim bizi evlendirer Geyne güneş parladı dert yerinden oynadı Tam onun yarı geldi benim yarım harda Geyne güneş parladı dert yerinden oynadı Tam onun yarı geldi benim yarım harda Dostlarım evlendiler, beni koyup gittiler İndi subay kalmışam, kim bizi evlendiler Dostlarım evlendiler, beni koyup gittiler İndi subay kalmışam, kim bizi evlendiler Ha, ulan, ulan Dostlar, beni unutmayın Unutmayın, unutmayın Dostlar, beni unutmayın Unutmayın, unutmayın Dostlar, beni unutmayın Bugün varam sabah bilmem
yoksul ederken ola bilsin sizden küsen dostlar beni unutmayın bugün varam sabah bilmem Tanrı duasını ederken ola bilsin sizden küsen dostlar beni unutmayın saçların yoksa çıçama ayrılır senle sizlerle Hatırlayın yukarıdan Dostlarım beni unutmayın Saçlarım yoksa çıçama Ayrılır senle sizlerden Hatırlayın yukarıdan Dostlarım beni unutmayın Unutmayın, unutmayın Dostlar beni unutmayın Unutmayın, unutmayın Dostlar beni Sen oynayınca ben oynasın Ağzından yüzünde gel oynasın Ay kız sen oynayınca ben oynasın Ağzından yüzünde gel oynasın Bahçaları çiçek edin Arzu kömür dilek edin Kürdistan'ın ananları Arzu kömür dilek edin Beyin beyin dostları Beyin beyin dostları Koş gelin koş buyurun Kaza beyin dostlar Beyin beyin dostları Taza beyin dostlar Koş gelin koş buyurun Kaza beyin dostları Ha, listen.
200 dolar hava. Atam bunlar deyir imkan varsa bir daha oyuz aparıq. La qodana sana. Balaca iki tane oğlanlar var burada. Ne olur? Bilmirəm. İstəyir sağlıq versin. İstəyir. Avarsın. Devam edersin. Devam. Gel. Ailənin dəyəri, qonşular, qohumlar, əzizlər. İndi hörmət, valla biz proqram tutanda maşallah sıx məhlədi, ona görə də adlar qeyd eləmədik. İndi hörmətli dəyəri qonşular, buyurun növbət sizlərindir. Allah sizlər var eləsin. Ən azından əzizdən yuxarı, ey maşallah, əmi o tofiqdən aşağı bütün qonşularını, hər birisinin gözləri aydın olsun. İndi xaiş edirəm, hörmətli qonşular, ailələrinizlə, əzizlərinizlə, balalarınızlə, buyurun növbət sizlərindir. Onlar konuşur. Bunlar da sonra. Hem dolaşlar bu işte. Hoşbaxt olsunlar. Koşa qalsınlar. Oğlu uşaqlı olsun. Uşaqlı olsun. Komşular buyurun. Aşağıda zahmet olsa yakın gelin. Bir komşular var. Allah sizləri var eləsin. Canınız sağ olsun. Onda gözəl bir şəmbir muziqələr gəlsin. Rasim. Musa Ali xanım, gözəl bir şəmbir muziqələr. Hörmətli qonşular, xanımlarınızla, əzizlərinizlə buyurun növbə sizlərindir. Rasim, buyurun. Thank you.
Sağ olun, Allah razı olsun. Çünki ailənin kirvələri var. Elə bəyəxtan Fridin də tapşırıb. Bunlar əzizlər, deməli bu gözəl toyumuzun ailənin əzizli kirvələri var. Doğrudan da müsəlman dünyasının ay tofiq ən qohumluğun biri də kirvəlikdir. Neymət gözü qaydın olsun. Ailəsinə bu gözəl toyumuzun yaraşıldı. Səxavətdir, neymətdir, İskəndərdir. İndi mən xaş eləyərdim kirvələrdən. Əgər səxavət buradasa, İskəndər buradasa yaxın gəlsinlər, gözü qaydın olsun. Allah mübarək eləsin. Belə gözə toylar, sizin də subaylarınızı Allah qismət eləsin. Kamil var. Allah xoşbət edəsin, xoşa qarsınlar. Başları dövlətli yanları evlatlı olmuş olsunlar. Bir günü başa düşsünlər. Buyurun, müsaadə xanım. Gözəl bir mahlarına buyurun. Thank you.
xoşbəxt olsun. Gözəl bir musiqilər gəlsin, Vüsalı xanım, buyurun.